Realdasız efirdə Real TV-nin Türkiye bürosudur. Antalya Diplomatiya Forumu artık öz işine başlayır. Bugündən itibaren günorta saat 14:30 radələrində Türkiye'nin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu'nun çıxışı gözlənilir ve bununla da Antalya Diplomatiya Forumunun rəsmi açılış mərasimi baş tutacak. Daha sonra isə Türkiye Respublikasının Prezidenti Recep Tayyip Erdoğan'ın çıxışı gözlənilir. Qeyd edeyim ki, dünyanın 40'dan çox ölkəsindən burada rəsmlər iştirak edirlər ve Xarici İşlər Nazirleri, siyasetçiler, elm adamları bu forma təşrif buyurublar. Səhər saatlarından etibarən NES Kongre Mərkəzinin önündə növbələr yaranıb. Baxmayaraq ki, rəsmi açılış mərasimi 14:30-da olacaq. Lakin 14:30-dan öncə burada göstəriləcək müəyyən filmler həm də təşkil edilən görüşlər çərçivəsində səhər saatlarından etibarən qonaqlar gəlməyə başlayıb. Azərbaycandan da nümayəndə heyəti var və zaman zaman onlarla müsahibələrimizi sizə təqdim edəcəyik. Ümumiyyətlə Antalya Diplomatiya Forumundan son məlumatları çalışın, realdan əldə edin. Hələlik.